da bizim en üstün xüsusiyyətlərindən biri onun daha çox yarpaqlanmaya malik olmasıdır. Biz indi hələ birinci salım həyata keçirilməyib, tədqiqatları bu ildən başlamışıq şirkətin bir yerdə həyata keçirməyə. Biz yəni gələcək işlərimizi də fermerlərin bir yerdə müəyyən edəcəyik ki, hansı sortun biokülası daha çoxdur, hansı sortun yəni keyfiyyət daha yüksəkdir. Biz birbaşa fermerlərin iştirakı ilə bunu həyata keçirəcəyik. Son vaxtlar yaratdığımız Səbə yerlidir, Gemçir 16-dır, Abşerondur, Axsafadır özlərini bu bölgə üçün daha yaxşı göstərirlər. Bunu hələ gələcək göstərir. Haşab bitkisindən danışaq. Haşab bitkisi də daha çox bal toplayan bitki olmaqla, eyni zamanda yüksək məhsul verən bir yem bitkisidir. Ən çox respublikamızda otlaq əhəmiyyətinə malikdir. Yəni bunu da otlaqda əkməklə daha çox fiziki təsirlərə davamlı olduğuna görə haşab bitkisini əkirlər. Haşab bitkisi quraqlığa çox davamlı bitkidir. Çox davamlıdır. Ona görə də quraq şəraitində bundan yüksək və keyfiyyətli məhsul almaq mümkündür. Əsasən bizim hədəfimiz elmə söykənib və elmi tərəfini inkişaf etdirmək. Çünki yüksək məhsuldarlıq almaq üçün, ümumiyyətlə şirkəti rentabilliyə çıxartmaq və rentabilliyi təmin edir, gələcək üçün, inkişaf üçün bizə elm tərəfi çox lazımdır, çox önəmlidir. Çünki elmə söykənərək biz yüksək məhsuldarlığı əldə edirik. Bizim şəraitimizə iqlimə uyğun bitkiləri yetişdiririk və onları çoxaldırıq, toxumlarını çoxaldırıq və gələcək üçün, yəni özümüz üçün və yerli fermerlər üçün imkanlar yaradırıq.